sizler lüfede gördüğümüz meseleni araştıran kvadratın dahiline beraber tərəfli uzat seçilir, kvadratın tərəfliyle beraberdir. Üçbucağın bir tərəfisi kvadratın burada yerleşir. Üçbucağın sahəsini tapın. Dərhal keçək əlinə. Buranın alfinin şəriyyələrən bıraqlar 60, çünki beraber tərəflidir. Onda bıraqlar 30 minus alfa. Bu gördüğünüz üzerinden kosinüs alfanı təyin edilir. Kosinüs alfa beraber bitişik fahiyeti bir bitonuza nisbəti. S demin M diye. S bir beraberdir. M de. Buradan M de'ni asanlıkla tapa bilərik. Deməli, üç bucağımızın tərəfi bir böyle kosinüs alfa. Bu qalsın burada. Gəlin bu üç bucaqları nəzər edəcək. Bu üç bucaqlar de bu üç bucağa. Bir katet bir hipotenüs burada beraber bir hipotenüs bir katet de burada diğer bunlar beraber üç bucaklar. Burada x ise burada x. Onda geldiğiyle mc beraber de f a. İstesek hala buraya da yazarız. Bunlar da bir beraber. Biz buradan istifade edebiliriz. Derhal bu bucağın da tangensini tapmak bu bucağın da tangensini. Tangens alfa beraberdir. X'ın 1'e x. Tangens 30 minus alfa beraberdir. Karşıdakinin bitişiyle. Beraberliklerin sağ tarafları beraberdir. Demek ki sollar da beraberdir. Onu da burada göstererek. Tangens alfa beraberdir. Tangens 30 minus alfa. Tangensler beraber olduğuna göre özleri de beraber. Belə keçirsək, alfa bərabər də 15 dərəcə. Bunu tapdıq, indi asanlıqla biz bu bərabər tərəfi sucan sahəsini tapa bilərik. S, F, M, D. Bərabər tərəfi sucan sahəsini düz tutup bilirik. Məsələn, M deyəcə. Kök altında 3 bölər 4, tərəfin kvadratı. M'den de burada takmışam. 1 bölü kosinüs alfa'ya da 15 koyar. Bir bölü kosinüs kvadrat 15. Kosinüs kvadrat 15'i kenarda tapmak derecenin azaltımın üstü. 1 bölü kök altı 3 bölü 2 burada da 1-2. Ortak mahrezi yiyelim. Böyle olar. Gətirək kosinüs kvadratı 15'i burada yerinə qoyaq. Kök altında 3 bölək 4 bura. 1 bölək olanda da tərsimiz çevirlər. Dörddə iqtisad gedər. Məxrəzin qoşmasına qalaram. Məxrəzdə qalar 4 çıxar 3. Məxrəz yazılmaz. Bunu da belə qurarıq. Beləliklə biz bərabər tərəfli üçbucağın sahəsini tuturuq.